Prezident İlham Əliyev Azərbaycanın Tehrandakı səfirliyinin binasında törədilən terrorla bağlı yeni detallar açıqlayıb. Axaraz xəbər verir ki, bu barədə dövlət başçısı fevralın 1-də Türkiyənin Milli Təhsil Naziri Mahmud Özəri və Türkiyə Böyük Millət Məclisinin bir qrup üzvünü video konferans formatında qəbul edərkən deyib. Mahmud Özər Azərbaycan Respublikasının Tehrandakı səfirliyinin binasında törədilən terror aktı zamanı mühafizə xidmətinin rəhbəri Orxan Əskərovun həlak olması ilə bağlı Prezident İlham Əliyevə başsağlığı verib. Dövlət başçısı başsağlığına görə minnətdarlığını bildirdi. Prezident İlham Əliyev səfirliyin digər mühafizə əməkdaşının qəhrəmanlığı nəticəsində terrorçunun zərərsizləşdirildiyini və bununla da silahlı şəxsin səfirliyin başqa əməkdaşlarına və onların ailə üzvlərinə hücumunun qarşısının alındığını vurğulayıb. Dövlətimizin başçısı hazırda Azərbaycan tərəfindən bu terror aktının hərtərəfli şəkildə araşdırıldığını diqqətə çatdırıb. Prezident İlham Əliyev vurğulayıb ki, həmin şəxsin səfirliyimizin binasında törətdiyi terror hadisəsi prosesinin xeyli vaxt çəkməsinə baxmayaraq, İranın polis və təhlükəsizlik qüvvələri tərəfindən hər hansı ciddi tədbir görülməyib. İsrailin əlində çox geniş miqdarda PUA-lar mövcuddur. Ancaq 1000 kilometrdən uzaq məsafələrdə vəzifələr yerinə yetirə biləcək PUA-ları haqqında məlumat yoxdur. Bəlkə də İsrail yeni, daha uzaq mənzilli hali tipli PUA hazırlayıb. Bu isə onun döyüş sınağı olub. Ona görə heç bir variantı istisna etmək olmaz. Bu sözləri Axaraz'a açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, İrana zərbələrin İsrail tərəfindən endirildiyinə dair heç bir rəsmi məlumata malik deyilik. İran bu zərbələrin kim tərəfindən, nə ilə endirildiyinə dair fakt və sübutları ictimaiyyətə təqdim etməyib. Təbii ki, 1500-1600 kilometr İsraildən aralıda yerləşən hədəflərə, xüsusilə də nüvə tədqiqatı ilə məşğul olan obyektlərə zərbələr endirilməsi suallar yaradır. Çünki hazırda İsrailə məxsus ən uzaq məsafəni qət edən PUA 1000 kilometrlik mənzilə sahibdir. Məsafənin daha uzun olması həmin PUA-ların tədbiqi faktını müəyyən şübhə altına alır. Ekspert həmçinin vurğulayıb ki, İsrail PUA istehsalı potensialında ABŞ-la rəqabət aparan bir ölkədir. Hazırda dünyada İsrail, ABŞ və Türkiyə bu sahədə ilk 3 yeri bölüşürlər. Ona görə də İranda hansısa sürü şəklində PUA-nın tədbiqini istisna edə bilmərik. Sadəcə bunların haradan buraxıldığı və hansı modelə aid olduğuna dair dəqiqləş məlumat yoxdur. İran-Azərbaycan münasibətlərinin gərginləşməsindən istifadə etməyə çalışan Ermənistan rəsmiləri dövriyyəyə daha bir məlumat buraxıblar. Axaraz xəbər verir ki, Ermənistan Xarici İşlər Nazirinin müavini Vahan Köstanyan güya ötən ilin sentyabrında Azərbaycanın Ermənistana qarşı daha iri həcmli əməliyyat hazırladığını iddia edib. O, bu iddiasını kəşfiyyat məlumatlarına əsasən dilə gətirdiyini bildirib. Bakının agresiv planları sentyabrın 13-14-də başlattığı hərbi əməliyyatlardan qat-qat böyük idi. Ermənistanın cənub qonşusu İranın hərəkətləri və ritorikası bu vəziyyətin daha da pisləşməsinin qarşısını almağa kömək etdi. İran bugün Ermənistanın mühüm tərəfdaşıdır. İran və Gürcüstanla sərhəd Respublika üçün xarici dünyaya təbii qapı kimi mühüm əhəmiyyət kəsb edir, o bildirib. Qeyd edək ki, sentyabrın 12-sindən 13-nə keçən gecə Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun hərbi hissəsinə raket zərbəsi endirmişdi. Buna cavab olaraq Azərbaycan ordusu sərhəddə düşmən hədəflərini darmadağın etmişdi. İran Molla Fars rejiminin Azərbaycana olan kin-küdurəti günbəgün özünü daha bariz büruzə verməyə başlayır. Biz bunu rəsmi Tehranın son vaxtlar daha intensiv şəkildə Ermənistana etdiyi humanitar, siyasi, iqtisadi, hərbi dəstək baxımından xüsusilə son 2 il ərzində çox aydın müşahidə edirik. Molla rejiminin Ermənistana bir qara qəpiksiz kamikaze dronlar, raketlərlə təchiz etməkdə bir məqsədi var, bu silahlar Azərbaycana, Azərbaycan xalqına qarşı istifadə edilsin. Son olaraq Tehrandakı səfirliyimizə edilən terror hücumu və ortaya çıxan mənzərədən də gördük ki, İran rejimi hər yolla Azərbaycana qarşı təhdid, hədə qorxu gəlməkdən çəkinmir. Son 2 gündə ölkəmizdə İranın casus şəbəkəsinə xidmət edən xeyli sayda şəxsin ələ keçirilməsi də deməyə əsas verir ki, Molla rejimi Azərbaycanı parçalamaqda, onu bölməkdə tarixan olduğu kimi, indi də ən çox maraqlı olan qüvvələrdən biridir. Lakin elə məsələlər də var ki,
Bu sadece dövlətə, dövlətçiliyə, rejimə, onun mövcudluğuna qarşı yox, xalqa, millətə qarşı yönəlmiş düşmənçilik siyasətini özündə açıq şəkildə büruzə verir. Elə belə hadisələrdən biri günlər öncə Güney Azərbaycan ərazisində baş verən güclü zəlzələ fonunda ortaya çıxdı. Belə ki, güclü zəlzələ nəticəsində Qoyda yaşayan soydaşlarımız qarlı və şaxtalı gecələri küçələrdə ocaq başında keçirmək məcburiyyətində qaldılar. Dağıdıcı zəlzələ nəticəsində minlərlə soydaşımız evsiz qalıb. Xeyli sayda yaralı və ölənlər var. Lakin Molla Fars rejimi güneyli azərbaycanlıların yaşadığı deyil, digər vətəndaşlarının yaşadıqları ərazilərdəki dağıntıları, fəsadları aradan qaldırmaq, sakinlərə humanitar yardım etmək istiqamətində fəallıqları ilə seçilirlər. Onlardan fərqli olaraq Molla Fars rejimi soydaşlarımıza şaxtalı, qarlı havada şəraitsiz vəziyyətdə uşaq, yaşlı demədən soyuqdan donaraq ölmələri üçün əlindən gələni edir. Mənzərə olduqca acınacaqlıdır. Ailələr övladlarının və yaşlı valideynlərinin soyuqdan donaraq ölməməsi üçün bütün qalın geyimlərini, üstü örtüklərini onlara verdikləri üçün Həmin şəxslərin özləri çovğunda dözülməz şəraitdən dünyasını dəyişməyə başlayıb. Hətta İran Molla rejimi Qızıl Aypara Cəmiyyətinin Türkiyənin Qərbi Azərbaycan əyalətinin Xoy şəhərində zəlzələdən zərər çəkənlərə kömək etmək təklifini qəbul etməyib. Molla rejimi niyə yardımları qəbul etmir? İslam Respublikasının köməyə ehtiyacı olmadığını və problemin öhdəsindən gələcək qədər böyük olduğunu bildirmələri gözdən pərdə asmaqdan başqa bir şey deyil. Böyük ehtimalla Molla rejimi Türkiyənin və Azərbaycanın insani yardımını özü üçün təhlükə kimi görür. Çox güman hesab edirlər ki, qonşu dövlətlərin yardımı mərkəzi hakimiyyətin zəifliyini nümayiş etdirəcək. Ancaq heç özləri də küçələrdə gecələyən Xoy cəmaatına kömək etməyə tələsmirlər. Molla Fars rejimi hər vəcdə çalışır ki, İrandakı azərbaycanlıların hər hansı bir yolla mümkün qədər qətliamına səbəb olsun. Bununla da rejimin Azərbaycandan çəkinmələrinə səbəb olan ən böyük təhlükəni qismən də aralarında azaltmaq barədə düşündükləri istisna edilmir. Bu səbəbdən də İranın dövlət qurumları bilərəkdən zəlzələ nəticəsində evləri dağılan, ərzaq çatışmazlığı yaşayan və soyuqdan əziyyət çəkən vətəndaşlarına yardım etmək əvəzinə başqalarına da yardıma imkan vermirlər. Molla rejimi bununla eyni zamanda vətəndaşı olan soydaşlarımıza bir mesaj verir ki, siz proseslərə müdaxilə etmək barədə düşünməyin, bunu heç ağlınızdan keçirməyin. Əks təqdirdə vəziyyətiniz bunlardan da betər ola bilər. İstənilən halda bu bir daha İrandakı rejimin vətəndaşlarına qeyri-insani münasibətindən xəbər verir. Rejim mövcudluğunu qorumaq üçün vətəndaşlarını qurban etməyi gözə alacaq qədər azğınlaşıb. Minlərlə insanın aqibəti İranın olmayan mərhəmətinin ümidinə buraxılmamalıdır. Xoyda vəziyyətin bu qədər acınacaqlı dözülməz həddə çatması, son zamanlar qırmızı xətti keçməkdə artıq rekordçu olan Tehranla Bakı arasında yardım məsələsi ilə bağlı müəyyən razılıqları ön plana çıxara bilər.